4300-dən çox xəstənin meta-analiz nəticələri göstərib ki, həftədə bir dəfə qəbul edilən tirzepatit qan şəkərini, çəkini və ürək-damarla bağlı riski gündəlik insulindən daha effektiv şəkildə azaldır və ikinci tip diabet üçün innovativ müalicə alternativi ola bilər. International Journal of Obesity jurnalında dərc edilən son araşdırmada məlumatlar 4 onlayn elmi bazadan, PubMed, Scopus, Web of Science and Google Scholar-dan alınıb. Tədqiqat 4339 xəstənin məlumatları əsasında aparılıb. Nəticələr göstərib ki, tirzepatit insulin əlavəsi ilə müqayisədə normal göstəriciləri daha qısa müddətdə bərpa edir. Preparatın tədqiq edildiyi bütün araşdırmalar digər farmakoloji müdaxilələri üstələyib. Bu nəticələr göstərir ki, tirzepatit ikinci tip diabetli xəstələr üçün təkmilləşdirilmiş klinik müdaxilə kimi insulin terapiyasını effektiv şəkildə əvəz edə bilər deyə tədqiqatçılar məqalədə bildirir.